Kandeşe şey basın fırlanır, fırlanır başına fırlanır. Kazbek meyxanasını oxumaqla tanınan Vüqar Sədar ləqəbli Vüqar Abdullayev inzibati qaydada cəzalandırılıb. Sumqayıt Şəhər Məhkəməsinin qərarı ilə ona 30 sutka inzibati həbs cəzası verilib. Vüqar Abdullayev inzibati xətalar məcəlləsinin 206-cı maddəsini pozmaqda ittiham edilir. Xatırladaq ki, son günlər sosial şəbəkələrdə və bəzi internet saytlarında bir nəfərin narkotikdən istifadənin açıq təbliğinə həsr etdiyi musiqili meyxanasının video görüntüsü yayılıb. Daxili İşlər Nazirliyinin yaydığı açıqlamada bildirilib ki, məsələ ictimai rezonans doğurub və cəmiyyətin müxtəlif təbəqələrinin haqlı olaraq böyük narazılığına və etirazına səbəb olub. Daxili İşlər Nazirliyi rəhbərliyinin tapşırığına əsasən bununla əlaqədar müvafiq tədbirlər həyata keçirilib. Nəticədə dediyi meyxana ilə narkotiki təbliğ edənin Sumqayıt şəhər sakini Vüqar Sədar ləqəbli Vüqar Abdullayev olması müəyyən edilib və o Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun üzərində aparılmış şəxsi axtarış zamanı Belmurxan alt papirosuna doldurulub və istifadə edilməsi üçün hazırlanmış marihuana aşkar edilib. Müəyyən olunub ki, Vüqar Abdullayev narkotik istifadəçisidir. İlkin dindirmə zamanı o həmin videonun bir neçə il əvvəl çəkildiyini, bu hərəkətlərinə görə peşman olduğunu və bir daha belə hallara yol verməyəcəyini bildirib.